Ermənistanın baş naziri Nikol Paşinyan oktyabrın 14-də Ali Avrasiya Şurasının iclasında çıxış edib. Unikalorq erməni kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, Paşinyan yenə çıxışında insanları güldürməyi bacarıb. Onlayn görüşdə texniki problemlər yaşayan Paşinyan telefonun bağlıdır deyərək iştirakçılardan üzr istəyib. Звук пропал. Я прошу технических экспертов посмотреть. Спасибо. Qeyd edək ki, görüşdə Rusiya Prezidenti Vladimir Putin, Belarusiya Prezidenti Aleksandr Lukashenko, Qazaxıstan Prezidenti Kasım Jomart Tokayev, Qırğızstan Prezidenti Sadır Japarov iştirak ediblər.